başlayacaq. Sizcə bu seçki əvvəlki seçkilərlə fərqi nədə olacaq? Ciddi sualdır, amma ciddi fərq də görmürəm. Çünki əgər bu hakimiyyət bu seçkini keçirirsə və indiyə qədər seçkilərdə fərqlər problem olubsa, yenə də problem olacaq. Seçkilərin fərqli olması üçün insanların ayaqda olması lazımdır. Seçkilərin ora gəlməsi lazımdır və verdikləri səsin arxasında durmaqları lazımdır. Və əlavə olaraq, təbii ki, seçkidə də insanların özünün istədiyi, görmək istədiyi namizədlərin də olması vacibdir. Bu il həm də İlqar Məmmədov və Rəsul Quliyevin də seçkilərə qatılması söhbətlər gəlir. Sizcə, bu nələrdir realdır? Mən bunun reallığın istəyərdim hər bir Azərbaycan vətəndaşı seçkilərdə iştirak etmək imkanına malik olsun, o cümlədən İlqar Məmmədov və Rəsul Quliyev. Amma artıq onlar üçün bu şərait yaradılacaq, yaradılmayacaq, Rəsul Quliyev Azərbaycana buraxılacaq, buraxılmayacaq və yaxud İlqar Məmmədovu həbsdən buraxacaqlar, buraxmayacaqlar, bu ayrı məsələdir. Əgər onlar üçün şərait yaradılsa, onların da iştirakına təbii ki, müsbət yanaşardım. Hər bir Azərbaycan vətəndaşının seçkidə iştirak etmək hüququ var və bu hüququ ona tanınmalıdır. Müxalifət liderlərindən ümumiyyətlə kimi daha real namizəd sayırsınız və şanslı sayırsınız? Əgər mən bugün partiya sədriyəmsə və özüm seçkilərdə iştirak etmək niyyətimi ortaya qoymuşamsa, o zaman mənim digərlərini haqqında fikir söyləməm doğru olmaz. Mən özüm seçkilərdə iştirak etmək niyyətim deyəm, iştirak edəcəm və əlimdən gələni edəcəm. Mənim yəni ki, qətiyyətli bir mövqediyəm ki, seçkidə qətiyyətli şəkildə iştirak edim və sona qədər də mübarizə aparım. Bəs İlham Əliyevin şansları? İlham Əliyev iqtidar partiyasının sədridir, Yeni Azərbaycan partiyasının sədridir. Bütün Azərbaycanın resursları da İlham Əliyevin əlindədir, hakimiyyətin əlindədir, iqtidarın əlindədir. O baxımdan mən hesab edirəm ki, təbii ki, seçkini onlar keçirir və İlham Əliyevin şansı hər kəsdən çoxdur. Amma bizim də şansımızın olması üçün Azərbaycan insanlarının, seçicilərinin fəallığı lazımdır. Səs vermə məntəqələrinə gəlib səs verməkləri lazımdır və səslərinin də arxasında dayanmaları lazımdır. Bir sıra siyasi ekspertlər, siyasi dairələrdə məlumatlar gəlir ki, bəs bu il Mehriban Əliyevə də öz namizədliyi vermək istəyir. Belə fikirlər var. Sizcə bu nədir izdir, realdir? Mehriban Əliyev də Azərbaycan vətəndaşıdır. Onu YAP qərar verir, iqtidar qərar verir. Mən onun real olub olmamasına bir söz deyə bilmərəm, mən bunu bilə bilmərəm. Sizə belə bir mövzu, müzakirə mövzusu ola bilər? Mən inanmıram. Prezidentliyə namizədliyi vermək istədiyinizi söylədiniz. Sizcə bu il seçkilər nə dərəcədə şəffaf olacaq ki, sizlə uğur qazanmaq istəyirsiniz? Seçkilərin, söhbət seçkilərin şəffaf olub-olmamasından getmir. Biz seçkilərin şəffaf olmasını istəyirik. Amma seçkilərə qədər seçkilərin şəffaf olmasını təmin etmək lazımdır. Hazır ki, seçki məcəlləsi ilə şəffaf seçkilərin keçirilməsi o qədər də real görünmür. Çünki ümumiyyətlə, əgər seçkidə iştirak edən namizədin nümayəndəsi seçki komissiyalarında yoxdursa, həmin namizədin işi çox müşkil olur, çox çətin olur. Və ümumiyyətlə, mən hesab edirəm ki, seçki komissiyası tam bir tərəf insanlardan və eyni zamanda seçkidə iştirak edən partiyaların nümayəndələrindən ibarət olmalıdır. Hər bir insanın etibar etdiyi insanlar olmalıdır. Amma orada insanlar istər bir tərəf olsun, istər digər insanlar olsun, daha çox Yeni Azərbaycan partiyasına meyillənirlər. Yəni, məsələnin təhlükəsi buradadır. Onun üçün də mən gedib iştirak edirəm və o seçki komissiyasında əgər mənə etibar edən yoxdursa, mənim kömək edən yoxdursa, mənim arxamda məni müdafiə edən yoxdursa haqq işimdə, demək ki, təbii ki, onda çətinliklər yaranır və seçkiyə qədər də seçki komissiyasının tərkibinin dəyişdirilməsi, Venesiya komissiyasının məsləhətlərinin yerinə yetirilməsi hər zaman gündəmdə olub. Əfsuslar olsun ki, beynəlxalq aləmdə Azərbaycana bu sahədə öz marağını azaldı. Milli Şura bir neçə mitinglər keçirdi və iqtidar da bunu Azərbaycanda söz azadlığı, sərbəst toplaşma azadlığının kimi göstəricisini təqdim etdi. Sizcə, əslində bu mitinglər müxalifəti və iqtidarın xeyrinə və ziyanını işlədi mi? Miting lazımdır. Miting lazımdır və keçirilməlidir. Amma təbii ki, əgər miting keçirilirsə, müəyyən mənada bir insanların da
fəallığının artmasına köməklik göstərir, siyasətçilərin də fəallaşmasına köməklik göstərir. Hər zaman bunun tərəfdarı olmuşam ki, kimliyindən, nəçiliyindən, siyasi əqidəsindən, dairəsindən asılı olmayaraq, kiminlə olub-olmasından asılı olmayaraq, gücünün olub-olmamasından asılı olmayaraq, bütün siyasi qüvvələr, siyasi təşkilatlar, hərəkatlar hamısı mitingə qoşulsun, bir yerdə qərar versinlər. Amma Azərbaycanda təbii ki, bu yerinə yetirilə bilmir. Milli Şura miting keçirir və onu öz altına yazır və digər partiyalara da dəvət etmir. Ümumiyyətlə, mən hesab edirəm ki, əgər biz Azərbaycanda demokratiya üçün çalışırıqsa, burada kimin mitingi keçirilməsi əsas olmamalıdır, kimin liderliyi mövzusu gündəmdə olmamalıdır. Azərbaycanın xilası üçün, Azərbaycan üçün, Azərbaycan insanları üçün miting keçirilir və kim gəlib keçirəcək, necə təşkil olunacaq, bunun hamısı hər kəs bir yerdə qərar verməlidir. Amma bir nəfər kimsə bundan, əgər bir və ya bir neçə nəfər bundan dividend, siyasi dividend almaq istəyirsə, mən bunu ciddi şəkildə qəbul edə bilmirəm. Azərbaycan ictimaiyyəti müxalifət liderlərinə bir qədər inamı azdır və ya onların arxasında getmək istəmir. Sizcə burada günahkar kimdir? Bilirsiniz, Azərbaycanda 88-ci ildə siyasi proseslər başladı. Cəmi 10 ay Əbülfəzil Elçibəyin hakimiyyəti oldu. Azərbaycan Xalq Cəbhəsinin hakimiyyəti oldu. Və 10 ayda çox işlər görüldü. Ondan sonra artıq bugünə kimi yenə Azərbaycan Partiyası Azərbaycanı idarə edir. Və bu illər ərzində həmin o ənənəvi müxalifət liderləri daxil olmaqla yeni ortaya çıxan insanlar da hələ ki Azərbaycanda bir siyasi dəyişiklik ortaya qoya bilmədilər. Gəh seçkidən imtina olundu iştirak etməyə, gəh seçki saxtalaşdırıldı və bunu da seçki saxtalaşdıranların iqtidarın boynuna yazdı ki, onlar seçkini saxtalaşdırmasaydı, bizim partiya və digər partiya qalib gələcəkdi, biz prezident olacaqdıq. Amma istənilən halda xalqın hər bir Azərbaycan xalqının bütün iradəsini toplayıb onları etiraza səsləmək imkanlarımız olmadı. Bu 2003-cü ildə oldu, ən böyük şansımız 2003-cü ildə olmuşdu. Bu da doğru dürüst istifadə edə bilmədik və ondan sonra artıq xalqın da inamı itməyə başladı və bugün də xalq doğrusu təbii ki, Azərbaycan müxalifətinə də çox ciddi şəkildə yanaşmır, onun yanında deyil, biz deyərdik. Amma vəziyyət dəyişməyə başlayır. Vəziyyətin də dəyişməsi yeni-yeni insanların ortaya çıxmasıdır. Yeni-yeni simaların ortaya çıxmasıdır. İnsanlara artıq qəlbən, səmimi şəkildə xitab edən insanların ortaya çıxmasıdır ki, insanlarda müəyyən bir artıq dəyişiklik əmələ gəlir. Və biz bunu sosial şəbəkdən də görə bilərik ki, 100 minlərlə, 10 minlərlə insanlar artıq fəal şəkildə siyasi mübarizəyə qoşulmaq istəyir. Eyni zamanda siyasi mövzularda olan videolara, deyək ki, çəkilişlərə, yazıların da artıq yaxşı oxunması ona dəlalət edir ki, Azərbaycanda xalq artıq siyasətçilərinə sahib çıxmaq istəyir və siyasətdə fəal olmaq qərarını verir. Şəhidlər xiyabanı ziyarətə gedən Əli Kərimli, Cəmil Əsənli və onların tərəfdarları müəyyən maniyələr rast gəldilər və bundan sonra da onlar sərt çıxışlar etdi. Amma sosial şəbəkədə bir sıra insanlar onların növbəti şou adlandırır, yəni Əli Kərimli çıxartdığı şou. Sizcə bu nədir, doğrudur? Bilirsiniz, bu sual kifayət qədər həm Facebook sosial şəbəkəsində müzakirə olundu, həm də müxtəlif jurnalistlər tərəfindən yazı şəklində cəmiyyətə çatdırıldı. Siyasətçi bu və ya digər şəkildə öz siyasi dividendini artırmaq üçün bu və ya digər şəkildə yaranmış vəziyyətdən istifadə edə bilər. Və mən əslində bir siyasətçinin yaranmış vəziyyətdən özünə siyasi xal qazanmaq üçün istifadə etməsinə pis baxmıram. Orada baş verən hadisələrdən tam məlumatlı deyiləm, orada olmamışam və nə dərəcədə onun siyasi şöbə olub-olmamasını da bilmirəm. Amma kifayət qədər ciddi insanlar da orada müəyyən siyasi şov elementlərinin olduğunu dedilər. Əgər bu 20 yanvar faciəsi günündə baş verməsiydi, şəhidlərlə bağlı olmasaydı, buna pis yanaşılmazdı. Amma istənilən halda
şəhidlərin adı olan yerdə və 20 yanvar faciəsində həlak olan insanların adı olan yerdə hər hansı bir siyasi şounun göstərilməsi qəbul edilməzdir. Və eyni zamanda təbii ki, əgər orada hakimiyyət nümayəndələri də doğrudan da bilərəkdən maneçilik yaradıblarsa, bu da yol verilməzdir. Çünki bu 20 yanvar bir qəhrəmanlıq səlnaməsidir, amma eyni zamanda orada şəhidlərimiz yatır. Onlar da şəhidlərdir. Belə bir gündə Azərbaycan xalqının birləşməsi lazımdır, inteqrasiyası lazımdır, birliyi lazımdır. O birlik həmin gün insanların birliyi olmalıdır. Yox, həmin gündə də bir tartışma, şov, həbslər, maniçliklər olursa, bu qəbul edilməzdir. Və mən elə ondan sonra da gəlib bir yazı da yazdım və mən təklif də etdim, bilmirəm, məlumatınız var yoxsa yoxdur ki, mən bütün siyasi partiyalara da müraciət etmişəm, hakimiyyətə də müraciət etmişəm, kifayət qədər də bir mindən də çox müzakirə olundu. Müraciət etdim ki, bu tip, demək, şəhidliklərə 20 yanvarda, 26 fevralda, Xocalı faciəsi günündə, soyqırımı günündə iqtidar müxalifət demədən hər kəs eyni vaxtda getməlidir. Ayrı-ayrı kolonnalardan yox, xalqı parçalamaq lazım deyil. Hər kəs ayrı-ayrı kolondan gedir, hər kəs lider qabaqda durur, arxasında öz vəzir və əyanını düzür, ayrı-ayrı da gedib güc göstərmək istəyir. Amma nə 26 fevral, nə 20 yanvar siyasi liderin güc göstərmə, ətrafının çoxluğunu göstərmək yeri deyil. Əksində 20 yanvar və 26 Xocalı insan birlik, Azərbaycan xalqının birliyini göstərmək günüdür.